Dil yoxdur. Dil lazımdır. Gözəl danışıq lazımdır. Xalq dili lazımdır. Axıcı dil lazımdır. Şirin dil lazımdır. Bunlar haradadır? Və bəzi yüzlərlə kitabı götürsən, vərəqlərin kimi atırsan qırağa. Niyə? Qoy o kitab sənə elə gəlb eləsin ki, axıra qədər oxusunlar onu. Xeyrədi müəllim, örnək olaraq kimlərdən dərs alsın bugünkü oxucu? Bugün heç mən dərs almıram. Mən dərs aldıqlarımı dediniz bayaq. Mən onlardan, onlar mənim ustadımdır. Mən onların buralarından su içməyə çalışıram. Düzdür, onlar heç vaxt çatmaq mümkün olmasa da. Aha. Amma biz çalışırız ki, onlardan öyrənək. Xeyrəddin müəllim, bu kitabın, mən istəyirəm ki, tamaşaçıların Akşin bəydən xahiş edək, dəyərli operatorumuzdan göz önünə gətirsin. Biz bizə bənzər kitabı, Xeyrəddin müəllim, çox yaxşı fikir var burada. Deyir ki, yəni bu kitabı oxuya düşünə bilərsiniz, oxuyandan sonra da düşünə bilərsiniz. Ağırda da yazmayam, istəyirsə ki, oxumayın. Oxumaya da bilərsiniz. Bilirsiniz niyə? Ama hayır, çox oxumaya da bilərsiniz. Niyə Xeyrəddin müəllim? Birinci mən o barədə deyim. Gəlin bu kitabdan danışaq. İnsan öz əsəri haqqında deməz ki, mənim kitabım yaxşıdır və yaxud mən yaxşı yazıram. Və yaxud məni hamı oxuyur, bunu demək olmaz. Burada çox maraqlı fikirlər var. Qorxuram, amma gözüm sataşdı. Hal-hazırda deyirsiniz ki, heç nədən qorxmuram. Bircə şeydən qorxuram təkcə, müsəlmanların öz dillərini unutmalarından. Bilirsin niyə? Yəni, bugün nə yazıq ki, biraz bizim dil problemimiz də var. Problemimiz çoxdur. Biri də dildir. Bilirsiniz, səhər-səhər uşağa sual verirsən ki, salam, deyiriz, zdravstvuyte. Deyirsən, sən Azərbaycanı dörsən, deyir ya Azərbaycanız. Deyim, niyə Rusya danışsan? Deyir, ATS-mə Paruska var idi. Bilirsiniz, mən orada yazmışam, var orada ikə. Mən bununla Azərbaycanı danışam, bu mənlə Rusya danışır. Rus dilini bilmək lazımdır. Dünyanın bütün dillərini öyrənmək ayrı bir şəxsiyyət olmaq deməkdir. Bütün dillərə hörmətimiz var, öyrənmək lazımdır. Amma ilk növbədə əlbəttə ki, ana dilində danışmaq lazımdır. Ana dilini bilməyən adamlar, bax deyirəm, bütün Azərbaycan cəmiyyətinə deyirəm, ana dilini bilməyən adamlar heç bir dili bilə bilməzlər. Öyrənə bilməzlər. Mümkün deyil. Mümkün deyil. Çünki ana dilinin kökünü anlamayan adamlar, onun başqa dilləri də yalımçıq. Deməli, sən o dili danışmaqla, sən o xalqa hörmətsizlik edirsən. Onun qolun üçün sındıra-sındıra danışsan. Məsələn, necə ki, tərcüməçi yazıcıdan güclü olmalıdır. Tərcüməçi yazıcıdan güclü olmasa, onun əsərinə o üç nöqtələri anlaya bilməz. İzah edə bilməz, tərcümə edə bilməz. Birinci öz dilini yüksək səviyyədə bilməz. Biz tamamilə sizdən razıyıq. Siz də razısınız, hə, Şahib bəy. Sizin özünüzü də oxuyana dəfələrlə güldürən hekayələrdən gəlin danışaq. Elə olanam ki, mən özüm də güldürəm. Deyim, görəsən, bunları mən yazmışam. Olur belə şeylər. Olmaz, dinləyək. Təəccüb, oxuyaq deyirsiniz. Oxumayaq, sizin söhbətinizə dinləyək. Valla, mən onlara... Bir neçəsiniz şifahi şəkildə yadınızdadır. Var, yadımda çox hekayələr var. Deyək, bulaq asırıq sizə bəli. Nə bilim, keçmiş zamanda bu padişah ölür. Belə bir şey var ki, deməli, o son padişahın qolunu kəsib atırlar, deməli, göyə. Kim o qolu tutsa, padişah o olmalıdır. Axırıcı padişah da o ki, qolunu kəsiblər, atırlar göyə. Qanın, tərin, suyun içində öz qolunu özü tutmağa çalışır və tutur. Deyirlər, ay, bədbax, sən neynədin? İndi gələn dəfə obisi qolu da itirəcəksən. Deyir, bədbax, yazıqsınızsınız ki, vəzifənin şirinliyini bilmirsiniz. Vəzifəyə görə bu iki qolunu verir, təsəvvür edirsiniz. Belə şey, vəzifə görə iki qolunu verir. Bəli, nə yazıq ki, belə bunlar da var. Xeyrəddin müəllim, mən doğrudan da bu macaqlı münasibətlər, qarışıq bol-bol cizgilər, nə yazıq ki, hər gün münasibətdən keçir, göz önündən keçir. Mən istəyirəm ki, sizin piyeslərdən danışıq. 5 piyesin səhnələşdirilib də elə. 6 piyes səhnələşdirilib, bəli. Mən 5 bilirəm. Biri də təzə Yerevan Dövlət Dram Teatrında təzə qoyulub, kəmisi bir tamaşası olub. Onların hansı adlandırıblar. Hopovnama bunu adlandırdılar, bu kitabı. Bu kitabı, hə? Ki, mən də onlara dedim ki, siz çox ağırlədiniz, mən sabrə heç vaxt çata bilmərəm. İkinci Hopovnama çap oldu, belə yazıblar qəzətdə. Dedim, çox şişirtmişsiniz belə. Amma təzə bir tamaşan var mənim, Vəzifə Dəlisi, Yerevan Dövlət Dram Teatrında. Yerevan Azərbaycan Dövlət Dram Teatrı, Cəfət Cəbbarlı adına. O, 138 yaşı var o teatrın. Bir tamaşa oldu Mahnı Teatrında. İndi bu payızda Rus Dram Teatrında deyirsən, o tamaşanı yenidən göstərmək istəyirlər. İnşallah, böyüm əmək sizlə baxarıq. Belə, o tamaşa, bəli, o axıncı tamaşam odur. Tamaşalardan yeri gələrsə, indi hal-hazırda da bir fragment izləyə bilərik. At oğlan, nabır yaptı bu oğlan, ölümə, nə də tərpən bir üstündəki yorğan, ölümə, aman ay molla dayı, bir kitab açdır, hala bak, tapmasan çaresini, sen de dey oradan, ölüme! Ölüme! Ey benim Müslüman kardeşlerim, niye bizi o dünyada da rahat bırakmışsınız?
Ölünün barəsində yaxşı danışma, yarın keçsat danışmama qədim latınların adətidir. Amma müsəlmanlar içində o qədər ölülər haqqında bihürmət sözlər söylənilir. Heç dirilər barəsində söylənilir. Cavid Əfəndi demişkən, millətə bax, zillətə bax, ölülərdən ölülər feyz alacaqdır. Uzun illər keçib, dövlətlər dağılıb, sərhədlər çəkilib, sərhədlər yaranıb. Amma bizim bu müsəlman qardaşlarımız hələ də biz şakərlərindən əl çəkmək istəmirlər ki, istəmirlər. Əbdülrəhim bəy, indi məsələn elə tutaq ki, günlərin bir günü bu Molla Nəsrəddin düşdü vəfat etdi. Çünki əcəldi, gəldi, yetişdi, yetişdi. Halım ki, həmən gün gəldi, yetişdi. Ay, vallahi Əbdülrəhim bəy, mənim yəqinimdir. Molla Nəsrəddinin ölüm xəbərini eşidən bütün lotu-potular bir ağızdan deyəcək. Lənət! Millən şamaxı qırmızı saqqallıları tərəfindən gələcək 2000 lənə. Gəncə mücahidləri tərəfindən 3000 lənə. Bakı qoçuları tərəfindən 4000 lənə. Naxçıvan hacıları və Qarabağ bəyləri tərəfindən axacaq 10000 lənə. Təzə şəhidlər, mütrüflər, İran və Osmanlı məmurları tərəfindən töküləcək 1000000 lənə. Ay Mirzə! Vallahi Bakı qoçuları tərəfindən bu lənətlərin sayı hesabı olmayacaq. Elədir. Hər halda qani elədi sizi, xeyrədir müəllim. Məni bilirsiniz nə qani eləmir? Danışıqlar. Tamaşa qani eləyir. Nə mənada? Danışıq nə? Bilirsiniz, məsələn deyirsən ki, məsələn aktyorlar birisi əlavələr eləyirlər bəzən. O satiranı öldürür. Xeyrədir mən, biz bilirik ki, siz daxilə ümumiyyətlə azad bir insansınız, azad mən, bir yazıçısınız. Yoxsa yaza bilmərəm. Özü də satira. Yoxsa yaza bilmərəm. Xeyrədir mənim, sizin simpatiyanız olan adamlar var mı? Antipatiyam olan adamlar var. Deyim o nə deməkdir. Onun orada bir kitab var. Mən cümləni qutardım, xeyrədir mənim. Mən başa düşdüm sizlə deyirsiniz. Deyirsiniz, bu nətər olur. Simpatiyaz və antipatiyaz olan adamlar var. Bəli, xeyrədir. İndi mən onu izah eləmək istəyirəm. Eləyib elə bir. Eləyirsiniz, eləyirəm, mən başqa bir şey soruşmaq istəyirəm, Xeyrəddin müəllim. Xeyrəddin müəllim, söyləmək istəyirəm ki, bəs sizin özəl tərəfiniz olacaq, siz axıra qədər onları müdafiə edirsiniz. İndi hər kim istəyirəm. Simpatiyam olan adamları müdafiə edirəm. O birisini eləmirsiniz. Eləmirəm. Onda sizin haqqınızda yanlış fikirdədirlər. Ola bilər. Qələm yoldaşlarınızın biri yazıb bu kitabda. Ola birisi nə yazıb? Yox, yaxşı fikir yazıb o. Birisi bu nə deməkdir? Adam var, çox yaxşı adamdır. Onda sizdən çox təriflər, Xeyrəddin müəllim. Yox, yox. Adam var, çox yaxşı. Antipatiyanız olan adamları müdafiə eləmirsiniz axı. Amma orada başqa bir şey yazıb. Yox, antipatiyam olan adamları müdafiə etmirəm. Orada müdafiə edirlər. Yox, orada birisi nə? Yox. Mənə də qəribə gəldi. Yox, simpatiya nəzərdə tutur. Simpatiyası olan adamları axıra qədər kişi kimi müdafiə edir. Belə yazıblar. Mən yadımdadır. Məmməd Nazımoğlu yazmışdı onu vaxtı ilə. Söhbət nədən gedir? Adam var, çox yaxşı adamdır daxilən. Amma adamı yapışmır da. Şirin deyil, nə zordur. Adamı yapışmır bu adam. Mən bunu belə sevə bilmirəm o adamı mən. Gəlin insanda bir danışığında mı, bir görünüşündə mi, bax sizin kimi bir şirinlik olsa bir insan baxanda ona bir vurulasan, nə derim, bağlanasan ona, söhbətindən zövq alasan, ləzzət alasan. Ya o daxilən ola bilər çox yaxşı adamdır, sözümüz yox. Ola bilər çox yüksək adamdır, şəxsiyyətli adamdır, nə danışa bilir, nə o daxilini göstərə bilir. Mən bunu necə sevirəm? Doğrudan ifadə forması tam başqa bir şeydir. Xeyrəddin müəllim, satiranı çox acilə bu suala səmimi cavab verin. Bilirəm, siz çox səmimisiniz. Amma satiranı gözü ilə baxsaz, özünüzdə nəyə görürsünüz? Özümdə o qədər eyblər görürəm. İslah etməli o qədər çox şeylər var. Birisi nə qədər... Ola bilməz insan eyibsiz olsun, amma çalışıram ki, islah edeyim. Nəyə məsələn, xeyrətim olub? Yəni, o qədər səhvlərim olub həyatda, onu deyə bilmirəm, daha yadıma da düşmür. Səhvlərim olub, sonra otururam, özümə qəddarcasına yanaşıram, məhv ediləcək dərəcədə. Ki, mən bunu niyə etdim? Məsələn, axı, bu mənim nə çox mövqeyimə yaraşmır, ya savadıma, bilimə yaraşmır, ya şəxsiyyətimə yaraşmır, ya ailəmə yaraşmır. Yəni, insan bilmədən elə birdən hərəkət... Təhlükəli səhvlər eləmişsiniz. Olub, təhlükəli də olub. Hər şey olub. Bilmədən olub amma, onu da deyim ha. Sonra özüm-özümü yabr etmişəm, rüsva etmişəm, özüm-özümün yanında. Yaxşı, açıqlamayaq, mən səhv elədim bu suallı. Açıqlamayaq. Deyir, uzaqlaşmaq, yaxınlaşmaq üçün vasitədir. Yaxınlaşaq musiqiyə. Yaxınlaşaq. Sonra özümüzə qayıtmaq üçün.
Girdim güneşin boynuna, bin bir seherim var.